Salam uşaqlar. Demək ayın 29-u, 4-cü ay, 2021-ci il, 9-cu sinifin buraxılış imtahanının həlləri ilə sizə izah eləyərəm. Demək uşaqlar, birinci sualdan başlayırıq. Deyir, Emil uzunluqları 16 cm olan 5 ədəd eyni karandaşı qurmadan hər birini istifadə etməklə bir bərabər yanlı üçbucaq qurur. Bu üçbucağın oturacağına paralel olan orta xəttin uzunluğunu tapın. Demək, əgər Emil uzunluqları 16 cm olan eyni 5 dənə eyni karandaşdan istifadə edirsə, onda uzunluğu 16 cm olan uşaqlar, demək uzunluğu 16 cm olan, yəni ya biri oturacağa düşər, ikisi də bərabər yanlıdırsa, ikisi də yan tərəflərə düşər də, belə olar. Demək, iki karandaşlar, iki yan tərəflərə düşər, biri də oturacağa düşər. Onda üçbucağın orta xəttinin uzunluğunu istəyirsə, üçbucağın da orta xətti oturacağın yarısına bərabərdir. Demək, olacaq 8 cm. Sonra uşaqlar, belə bir kvadratda verilib. A kvadratı, A, A, B, bir də B. Bax, bu cavablar verilib. Deyir ki, hansı bu şərtləri ödəyir uşaqlar. Burada fikir verin. Bir-bir hər birini vurursunuz, açırsınız. Bunu ödədiyini özünüz görəcəksiniz. Burada fikir verin. Burada alınır, vurub açanda AB alındı. Fikir verin. Sonra A'nı 1'e vuranda alındı. B'ni B'ye vuranda B kvadratı alındı. Burada yoxdur. Görürsünüz. İkinciyə baxırıq. Yenə də bir-birinə vurub açırıq. A'nı B'ye vuranda AB varımızdır. A'nı 1'e vuranda A varımızdır. Sonra 1'e vururuq, B varımızdır. 1'i 1'e vuranda 1 yoxumuzdur. Yəni, belə bir şey. Sonra bu üçüncü cavabda A, A kvadratı var, A, B var, A var, bir də B var. Demək, üçüncü cavab bunu, bax, fikir verin, yəni də A kvadratı var, A, B var, 1 A var, bir də 1 B var. Demək, üçüncü cavab ödüyür. Sonra uşaqlar, indi o bubuları da yoxlayaq uşaqlar. Fikir verin, A kvadratı var, A, B var, 3A yoxdur. Yəni, burada yoxdur 3A. Sonra A kvadratı A, B, A, A, B var, sonra B. Bunlar ikisi eyni bir şeydir. Eyni bir şeydir bunlar. Demək, bu ikisi, ikisindən birini də yazsaz, məncə, yəni ikisi də eynidir, ikisi də ödüyür. Biri cavablardan biri düz olardı hər halda. Demək, uşaqlar, keçirik üçüncüyə. Fikir verin, uşaqlar. Deyir, cədvəldə tərs mütənasib asılı olan x və y kəmiyyətləri verilmişdir. A kvadratını tapın. Biz də bilirik ki, tərs mütənasib asılıq y bərabərdir. K bölünsün x şəklində istifadə edirik. Burada x-in yerinə 12 qoysaq, y-in də yerinə 3 qoysaq, yəni 3 bərabərdir. K bölünsün, x-in də qiyməti 12. K-nı tapaq, K bərabərdir 36. İndi yenə də y bərabərdir, K bölünsün, x-dən istifadə etməklə bu ikisini qoyaq yerinə. Artıq K-imiz var, 36-dır. Y-imiz 9-dur, 9 bərabərdir, K 36-dır. Fikir verin, buralar 36. X-dəki 2 A-nın kvadratıdır. Olacaq 18 A'nın kvadratı bərabərdir 36. A kvadratını bizdən istəyir. A kvadratını istəyir. A kvadratda bərabər olacaq 2 uşaqlar. Demək uşaqlar, dördüncüdə verilmiş diagrama əsasən məhlulun düzlük faizini tapın. Biz də bilirik ki, iki məhluldan söhbət gedəndə, demək, bunları toplayırıq. Olur 200, 100% olur uşaqlar. Hansı məhluldan söhbət gedir, duzluq faizini istəyir? Deyir ki, diagrama əsasən məhlulun duzluq faizini istəyir. Onda biz də nə edirik? Həşdadı da neçə götürürük? X faiz götürürük. Onda X-i də tapmaq üçün, X-i də tapmaq üçün fikir verin. X bərabərdir 100 vur 80 bölünsün. 200 olur 40%. Demək, bu da oldu bizim cavabımız.
Sonra belə bir sistem tənliyi verilib, uşaqlar sistem tənliyi verilib. Belə bir sistem tənlikdə bu x, y hasilini istəyir. Onda biz də bunu tapmaq üçün uşaqlar. Tapmaq üçün ardını gedirik bu cür. Burada bir tərəfi mənfiyə vururuq. Yəni yuxarıdakı olduğu kimi saxlayaq. X plus x, y üzerine gel. Y beraber de 6. Aşağını mənfi 1'e vuraq. Buradan yazıq mənfi 1'i. Olacaq mənfi x, mənfi x. Üzerine gel x, y çıxılsın. Y beraberdir mənfi 2. Tərəf-tərəfə toplasaq, x'ler, y'ler gedər. Qalar 2x, y beraberdir 4. X, y de beraber oldu. 6 ve mənfi 2'ni toplasaq 4 eləyir. 2, x, y. Elədi bu. X, y de 4'ü 2'ye böləndə elədi 2. Yəni elə hasili 2'dir. Vəssalam uşaqlar. Demək, devam edək. Çalışma 6'ya baxaq. Çalışma 6'da yəni bunun bu ifadənin həllini istəyir. Biz de bilirik ki, görürük ki, bu ifadə A çıxılsın B, A plus. İndi mən köçürdən də burada bir xəta baş verir. Plus. Yəni A'nın kvadratı çıxılsın B'nin kvadratıdır. Biz de bunu işləyirik. Kök altı 92'nin kvadratı elə 92'dir çıxılsın. 2 kök altı 7'ne 2 kök altı 7'ye vuranda 4 vur 7 o da olur 28. O da kökün altında 64 o da beraberdir 8 uşaqlar. Sonra 7'ye baxırıq. 7'de deyir ki AC diagonalı ABC'dir beraber yanlı trapesiyanın A iti bucağını yarıya bölür. Yəni bu bucaq tənbələndir. BC 7'dir. BC 7'dir. AD 13'dür. Deyir trapesiyan perimetrini tapın. Yəni PA BCD bərabərdir sual çəkisi. AC burada tənbələndir. Yəni bu bucaqları yarıya bölüb. AC tənbələndir. Demək yadınızda saxlayın ki, əgər AC tənbələndirsə, fikir verin bizə nə verilib? BC 7'dir. AD 13'dür. Bunlar da beraber yanlıdır. Bu tərəflər beraber yanlıdır. Yəni bu tərəf bu tərəfə beraberdir. Yadınızda saxlayın uşaqlar ki, əgər AC tənböləndirsə, tənbölən sözü varsa, onda bax bu yan tərəf üst oturacağı beraberdir. Yəni burada 7'dir. Beraber yanlı olduğu üçün burada 7'dir. Onda bunları toplasaq 3 dənə 7. Yəni PABCD beraberdir. 3 vur 7, üzerine gel 13. 21'in de üstüne 13 gelen de eləyir 34. Sonra belə bir şey verir uşaqlar. Alfa ve beta uyğun tərəfləri paralel olan bucaqlardır. Cədvəldəki məlumatdan istifadə edərək Y çıxılsın X'i tapın. İndi fikir verin uşaqlar burada. Cədvəldə yazılıb ki, eyni növ bucaqlar. Yəni alfa 85 ise beta da 85'dir. Yəni beta da 85'dir uşaqlar. Sonra deyir ki, müxtəlif növ bucaqlar. Müxtəlif növ bucaqlar Y var. Y'in qiyməti yəni yazılmayıb. Y özü var. Amma beta bucağı yəni 65 dərəcədir. Yəni X burada nədir? 65 dərəcə kimi verib. Biz de bilirik ki, eğer burada paralellik söhbəti varsa, onda neyin uşaqlar? Burada Y ile 65'i toplayıp beraber ederek 180 dereceye. Y plus 65 beraber de 180 derece. Onda Y'i taparıq. 180 dereceden 65'i çıxarıq. Y olacak 115 derece. Y'i tapdıq. 85 de verilib bize. Deyir Y çıxılsın. Yani bize ne istiyor? Y çıxılsın X istiyor. Y'in qiyməti 115'dir. Çıxılsın. X'in de qiyməti neçədir 85? Bərabərdir 30 dərəcə olar. Sonra uşaqlar 9'a baxırıq. Deyir düzbucaqlı koordinat sistemində verilmiş A bu şəkildə verilib. A çıxılsın 1, B nöqtəsi koordinat başlanğıcıdır. Aşağıdakı fikirlərdən hansı doğrudur? Fikir verin uşaqlar. Əgər belə bir qrafiki çəkək. Deyir A nöqtəsi koordinat başlanğıcıdırsa uşaqlar. Fikir verin. A nöqtəsi koordinat başlanğıcıdırsa, onda A 0, 0 olmalıdır. Buradakı A verilib bizə, A'nın qiyməti necə verilib bizə? Fikir verin uşaqlar. A'nın qiyməti B, bir də A plus B'dir.
Bu birincidir. Ama özü isə A özü, bax bunu verib də bizə. Fikir verin uşaqlar. A özü verib bizə. A çıxılsın 1, bir də B kimi verib. İndi bu 0-0 olması üçün, 0-0 olması üçün buradan A-nı tapa bilərik. A neçə olmalıdır ki 0-0 olsun? Yəni A-ımız 0, A-ımız, yəni bu A nöqtəsi 0-0'dır. Yəni x, bu x'dir, bu da y'dir də, düzdür. Bu x'in 0 olması üçün A neçə olmalıdır burada? A 1 olmalıdır ki 1-dən 1 çıxanda 0 versin. Yəni A bərabərdir 1. B də avtomatik nədir? 0-dır. İndi biz A'nın B'nin qiymətini bu bunun verdiği şərtlərdə yerinə qoysaq, bunun verdiği şərtlərdə yerinə qoysaq və görək ki doğru mu istəyir, doğru mu deyir, yoxsa ki doğru demir. Aha, indi baxaq görək burada birinci A'nın A'nı, yəni mən A yazdım, bu B'dir. Uşaqlar, bu B'dir. B verilib, B'nin qiymətləri B, bir də A plus B kimi verilib bizə. Fikir verin. İndi biz də bilirik ki B 0'dır. B'nin B qiyməti 0'dır. A'nın qiyməti 1'dir. 1'in üstə 0 gələndə olur 1. 0'la 1 fikir verin uşaqlar. Harada yerləşir? 0'la 1, bax 1. Fikir verin. Bax burada yerləşir. Yəni ordinat oxu üzərində yerləşir. Ordinat bu 1'dir də. Fikir verin. Bu 1'dir. Ordinat oxu üzərində yerləşir. Amma burada nə deyir? Deyir bu nöqtəsi koordinat sisteminin birinci rübündə yerləşir. Birinci rübündə yerləşməsi üçün belə olmalıydı. Yəni birləşməliydi bu x nöqtəsini. Demək, doğru deyil birincisi. İndi keçirik ikincisinə uşaqlar. İkincisi f verib bizə. A çıxılsın b, bir də a. Baxın uşaqlar. Bərabərdir f. A-nın qiyməti 1-dir. 1-dən 0 çıxanda 1 eləyir. Yenə də burada A-nın qiyməti 1-dir. Demək, ikinci olacaq 1, 1. Fikir verin. 1, bir də bu 1. 1. Demək, birinci rübdə yerləşir. İndi görək, o doğru mu deyir? Birinci rübdə mi yerləşir? Deyir ki, bu nöqtəsi, yəni, apsis oxu üzərindədir. Apsis oxu üzərində olması üçün təkcə burada olmalıydı və düz xətt endirməliydik. Demək, ikinci də səhvdir. 3-ə baxırıq uşaqlar. 3-də nə deyir? Y, 0, bir də 0 plus B. İndi ola bilsin 0 olmaz, A olar. A plus B. A plus B. İndi baxaq bu üçüncüyə. Y. Ya bu A'dır, bu da A plus B'dir. Fərq yoxdur. Zaten A'nın qiyməti 1. Bu olmalıdır A. A edək. Çünki heç vaxt 0 verməz bizə. Bu A olsun. Buna A eləyək. Aha. A'nın qiyməti burada fikir verin. A'nın qiyməti nədir? 1'dir. Düzdür uşaqlar. Sonra bu da olacaq 1 plus 0 olacaq 1. Zaten 1-1 var idi burada. Burada köçürəndə haradasa səhv etmişik deyəsən. Bu 0 olsa burada nöqtəsi o Y oxu üzərindədir. İkinci rübdə yerləşir burada. 4-ə baxaq, haradasa bunu düzgün köçürtməmişik. 4-ə baxaq. 1-1. 1-1 olsa yenə birinci rübdə yerləşir. Demək o Y oxu üzərində yerləşmir. 4-ə baxaq. 4-ə baxaq. C, 2B, bir də A. Baxaq. C, 2 vurulsun. B-nin qiyməti 0-dır. A-nın da qiyməti 1-dir. 0, A-nın da qiyməti nədir? 1-dir. Yəni 0, 1. Yenə nə harada yerləşir? Ordinat oxu üzərində yerləşir. Demək, ikinci rübdə yerləşmir. Düz deyil. 5-ə baxaq uşaqlar. D, A, B. Onda A-yımız D, A-yımız 1 idi, B-yimiz 0 idi, 1, 0. Bu da 4-cü rübdə yerləşmir, 1, 0, yəni apsis oxu üzərində yerləşir. Demək, səhvdir. Haradasa biz bu 3-ü düzəldək ki, o Y oxu üzərində olsun. O Y oxu üzərində olması üçün, bax, bura düşməlidir. X-imiz 0 olmalıdır. X-imiz. Demək, onda bura 0 idi. Doğru idi, 0. Bu da ki, A plus B. A-yımız 1-dir. A plus B. Aha. Demək, buna 0 eləyək. 0. Doğruymuş. 0 olanda bura 0 olur. A plus B-dəki 1-in üzərinə 0 gələndə 1. Demək, 0, 1 olanda, 0, 1 olanda uşaqlar.
fikir verin. Yəni bunun ayrıca qrafikində sizin üçün qura bilərəm. 0, 0, 1. Bax, belə bir düz xətt olur 0, 1 olanda. Yəni o, Y oxu üzərindədir və yaxud deyirik ki, ordinat oxu üzərindədir. Demək, üçüncüsü doğru oldu uşaqlar. Keçək indi 10-cuya. Başlayıq ondan işləməyə. Deyir ki, qatar 160 km yolun 4-də 1 hissəsini 40 km saat, qalanını isə 60 km saat sürətlə getdi. Qatar bütün yola nə qədər vaxt sərf etdi? Demək, burada aşağılar birinci. 160 km yolun 4-də 1 hissəsi nə qədərdir? Yəni, verilir kimi də özünüz üçün yaza bilərsiniz, verilir. Verilir. Birinci burada verir 160 km yolun 4-də 1 hissəsi neçə kilometr eləyir? 40 km eləyir. Yəni kilometri nə ilə işarə edirik? Lap rahat yolu ilə gedə bilərik. Kilometr S-dir. Yoldur. Yəni yolu kilometrdir. 40 km ilə göstəririk. 40 km. 40 km neçə hansı sürətlə gedir? 40 km saat sürəti ilə gedir. Yəni V də bərabərdir 40 km bölünsün saat. Buradakı T-ni tapaq. T-ni tapsaq, bilirik ki, nə edirik? S-i V-yə bölürük. S-i V-yə bölürük. 40-ı da 40-a böləndə, uşaqlar, olur 1 saat. İndi deyir ki, ikinci də deyir ki, yolun qalanı isə, qalanı nə qədərdir uşaqlar? 160-dan bu 40-ı çıxsaq, qalanı olur 120. Yəni, yenə də S olur. Qalanı isə 60 km saata. S-imiz qalanımızdır, yəni 120 km-dir. Sürətimiz 60 km saatdır. Yəni buradakı T-ni tapaq. Buradakı T-də yenə də nə edirik? 120-ni 60-a bölürük. T bərabərdir S böl V. 120-ni 60-a böləndə 120 böl 60 olur 2 saat. 2 saat. Deyir, bütün yola nə qədər vaxt sərf edir? Yəni, T1 üzərinə gəl, T2 bərabərdir 1 saat, üzərinə gəl 2 saat, o da olur 3 saat. Sonra uşaqlar, 11 nömrəli çalışmaya baxırıq. 11 nömrəli çalışmaya. 11 nömrəli çalışmada deyir ki, oxşarlıq əmsalı 2-dir. Yəni, 2 dənə figur verib, 2 oxşar figurlar verib və oxşar figurları bizə deyir ki, bunlardan bu cavablardan hansı doğrudur. Birinci deyir ki, oxşarlıq əmsalı 2-dir. Sahələrin nisbəti 1/4-dür. Perimetrlərin nisbəti 2/3-dür. Bu fikirlərdən hansı doğru olar? İndi fikir verin uşaqlar. Oxşarlıq əmsalı deyəndə biz bilirik ki, P1/P2 bərabərdir A1/A2 və s. Onlar hamısı K əmsalına bərabərdir. Buradan da fikir verək. A1-in A2-yə nisbəti, yəni A1-in A2-yə nisbəti bizə 2 verir uşaqlar. 2 verir. Demək K-yımız 2-dir, doğrudur. K əmsalımız 2 ola bilər. Sonra sahələrin nisbəti 1/4-dür. Sahələrin nisbəti 1/4 deyəndə uşaqlar nə edirik? Sahələri tapırıq. S1-in sahəsi 4 vurulsun 6, 24. S2-nin də sahəsi nə verir bizə? 8 vur 12, 96. S1/S2 bərabərdir 24 bölünsün 96, o da olur 4-də 1. Demək, 1 bölünsün 4 doğrudur. Perimetrlərin nisbəti 2/3-dür. Bunu da yoxlayaq. Demək, bu oldu doğru. Bu da oldu doğru. Perimetrlərin nisbəti 2/3-dür. Yəni, bunun perimetrini tapsaq, yəni P1-i tapaq, P1 bərabərdir. 2 vurulsun, 4+6. O da olur 20. P2 bərabərdir, 2 vurulsun, 8, üzərinə gəl 12, 40. Demək, P1-in P2-yə nisbəti olacaq 20/40, o da verir bizə 2/1. Demək, doğru deyil. 1/2 nisbətində oldu. Burada isə 2/3 nisbətindədir. Demək, doğru olmadı. Keçirik 12 nömrəli məsələyə. 12 nömrəli məsələdə deyir ki, sürəti 5 olan düzgün olmayan kəsrlər içərisindən seçilən bir kəsrin tam ədədə bərabər olması ehtimalını tapın.
tam elə də bərabər olmasın. Demək, sürəti 5 olan, düzgün olmayan kəsirlər. Sürətində 5 yazırıq, aşağısında da 1 n yazırıq. Deyir, düzgün olmayan kəsirlər içərisindən seçilən bir kəsirin tam ədədə bərabər olması. Yəni, n-in yerində neçə ola bilər ki, uşaqlar? Tam ədədə bərabər olsun. Tam ədədə bərabər olması üçün məxrəc bilirik ki, 0 ola bilməz. N-in yerinə 0 qoya bilmərik, çünki 0-a bölmə yoxdur. Yəni, ola bilər 1-ir, düzdür. Tam ədəd alması üçün ola bilər. Ümumiyyətlə, düzgün olmayan kəsir olması üçün. Düzgün olmayan kəsir deyəndə ki, yəni 1-də 5, sonra 2-də 5, 3-də 5, 4-də 5 və 5-də 5. Düzdür uşaqlar. Burada 1-də 5 də yazsaq, 1-də 5 də yazsaq, bu 5 eləyər. 5-də 5 də yazsaq, bu 1 eləyər, tam ədəd eləyər. Tam ədəd eləyər. Demək, əgər bütün hallar biz bilirik ki, ümumiyyətlə, ehtimalı tapmaq üçün uşaqlar ehtimalı. Yəni, burada 1, 2, 3, 4, 5 ədəddən söhbət gedir. Ehtimalı tapmaq üçün biz bilirik ki, əlverişli halların sayını bölürük mümkün qiymətlərin sayına. Demək, bütün mümkün qiymətlər neçə dənədir? 5 dənədir. 5 dənə. Aha. Amma deyir ki, bir kəsin tam ədədə bərabər olması ehtimalını tapın. Əslində, bir kəsin tam ədədə bərabər olması ehtimalı orada bir də qoysaq 5-ə bərabər olar. 5-i 1-ə böləndə 5 eləyər. 5 də qoysaq 1-ə bərabər eləyər. Demək, cavab burada 5-də 2 kimi götürə bilərik. 5-də 2 kimi götürsək, olar 0-dan 10-da 4. Amma burada belə bir şey də ola bilər ki, olmayan kəsirlər içərisində seçilən bir kəsin tam ədədə bərabər olması, bir kəsirin tam ədədə bərabər olması ehtimalını tapın. Burada çox uşaq burada elə bil ki, birini götürüblər, çoxu 5-də 5 kimi düşünüb, 5-də 5 tam ədədə bərabər olur deyə düşünürlər ki, düzgün olmayan kəsir odur, amma orada 1 də var. Çünki 1 də qoyanda, demək 2 dənə olur orada. 0 tam 10-da 4 olur. Demək, 13-ə keçirik. X-in hansı ən böyük tam qiymətində bu ifadənin mənası var? Biz bilirik ki, ifadənin mənası var deyəndə məxrəci böyükdür, 0 götürürük. Böyükdür, 0 götürürük. 6 çıxılsın x, yəni kök 6 ifadə olanda böyük bərabərdir 0 götürür. Amma məxrəcdə nə ola bilməz? Bərabərlik ola bilməz. Çünki 0 alınsa məxrəc, 0-a bölmə yoxdur. Ona görə buradan da x kiçikdir, 6 olur. Çünki əgər bərabərlik olsa, bu x 6 qiymətini bura qoysaq, 6 qiymətində 0 olur məxrəc və 0-a bölmə yoxdur. Ona görə deyir, ən böyük, x-in hansı ən böyük tam qiymətində ifadənin mənası var? Ən böyük qiyməti 5-dir uşaqlar. Çünki, fikir verin, 6-dan, x 6-dan nədir? Kiçikdir. 6-dan da kiçik olan ən böyük ədəd 5-dir uşaqlar. Belə uşaqlar, keçək davam eləyək. Demək, belə bir verilir. Olarsa deyir, x vurulsun, y hasilə hansı ki, ardıcıl tam ədəd arasında yerləşir. Belə olanda uşaqlar hər birini ayrı-ayrıqda bərabər eləyirik 0-a. Bərabərdir 0. 2x bərabərdir 1, x də olacaq 0-dan 10-da 5. İkincisi, y plus 9 bərabərdir 0, y bərabərdir mənfi 9. Onların hasili, x vurulsun, y bərabərdir 0-dan 10-da 5 vurulsun, mənfi 9. O da bərabərdir, olacaq 4-dan 10-da 5, mənfi. 4-dam 10-da 5-i də ədəd oxunda qeyd edirik, mənfi 4-dam 10-da 5. Mənfi 4-dam 10-da 5-dən sağ tərəfdə mənfi 4 yerləşir, sol tərəfdə mənfi 5 yerləşir. Demək, mənfi 5 və mənfi 4 arasında yerləşir. Cavab, mənfi 5 və mənfi 4 arasında yerləşir.
İndi uşaqlar, deyir ki, A bərabərdir 3 vurulsun 4 vur 6 ədədinin sadə bölənərin sayını tapın. Biz də bilirik ki, A bərabərdir 3 vurulsun 2 vur 2 vur 2 vurulsun 3. O da olur 2 üstü 3 vurulsun 3 üstü 2. Demək 2 dənə sadə böləni var. Uşaqlar, 2 sadə böləni var. Keçirik 16-ya. Deyir, bu funksiyanın təyin oblasını tapın. Mən uşaqlara həmişə dönə-dönə tapışırıram ki, təyin oblası deyəndə x-in ala biləcəyi qiymətlər çoxluğudur. Burada da kvadrat tənlikdə biz həmişə deyirik ki, x-in elə bir x-in yerinə elə bir ədəd verə bilmərik ki, burada ödəməsində mənası olmasın. Demək x-in istənilən qiymətində bu ifadənin mənası var. Ona görə təyin oblastı olacaq mənfi sonsuzluq, müsbət sonsuzluq. Bunu artıq biz əzbər bilirik uşaqlarına. 17-yə baxırıq uşaqlar. Diaqonalları 8 cm və 9 cm olan rombla eyni böyüklükdə olan kvadratın sahəsini tapın. Ümumiyyətlə uşaqlar, eyni böyüklükdə fiqurdan söhbət gedəndə, müstəvi fiqurlarından söhbət gedəndə, eyni fiqur deyən kimi onların sahələri bir-birinə bərabərdir. Yəni, rombun sahəsini tapırıq və həmin sahə də kvadratın sahəsinə bərabər olur. Rombun da sahəsi S romb. Bərabərdir. Bilirik ki, diaqonallardan söhbət gedirsə, D1 vurulsun, D2 bölünsün, 2 düsturu ilə istifadə edə bilirik. 8 vurulsun, 9 bölünsün, 2 o da bərabərdir. 72-nin 2 böləndə 36. Demək, bu sahə elə S kvadratın sahəsinə də bərabərdir. Demək, o da bərabərdir 36. 18 nömrəli çalışma bərabərsizliyə baxırıq. 18 nömrəli bərabərsizlikdə deyir ki, natural həllərin sayını tapın. Biz burada bilirik ki, uşaqlar, bu kök altda 9 çıxılsın, kök altda 10 deməkdir və bu bizə mənfi verdiyi üçün, kiçikdir, yəni sıfırdan olduğu üçün, ona görə biz 2x çıxılsın 5-i kiçik bərabərdir 0 edirik. Onda 2x kiçikdir, bərabərdir 5 olar. X də kiçik bərabərdir 2 tam, onda 5 olar. Deyir, həllərin sayını tap. Ədəd oxunda qeyd edirik. Həmişə uşaqlara rahat üsulda deyirəm ki, ədəd oxunda qeyd edirik. 2,5-dən kiçikdir. Natural həllərin sayı da biz bilirik ki, 1-dən başlayır. Çünki 0 özü natural ədəd deyil. Demək, natural ədəd özü 2-dir, 1 də 1-dir. 2 dənə natural ədəd var burada. Sonra uşaqlar, belə bir çevrə verilib. Çevrənin radiusu verilib bizə. Radius bərabərdir 12 cm uşaqlar. AMB qövsü verilib bizə, AMB qövsü verilib bizə 90 dərəcədir. Demək, alfa da olacaq. Bax, burada biz bilirik ki, mərkəzi bucaq qarşısında qalan qövsün dərəcə ölçüsünə bərabərdir. Burada olacaq bucaq, alfa da olacaq 90 dərəcə. Pini verib bizə, pi bərabərdir 3. Deyir, rəngləmiş hissənin sahəsini, yəni sektorun sahəsini tapın. S sektor bərabərdir. S sektorunda sahəsi bilirik ki, pi r kvadratı alfa bölünsün 360 dərəcə. Pi-imiz 3-dür. Radiusumuz 12-dir. 12-nin kvadratı vurulsun 90 dərəcə bölünsün 360 dərəcə. Burada 360 bir də 90 dərəcə ixtisar gedir. Burada qalır 4. 12-ni 12 vuranda 144, 3 vurulsun 144 bölünsün 4. Burada 144 ilə də 4 ixtisar gedir uşaqlar. Qalır burada 3 vurulsun. 14-ü də 4-ə böləndə olur 3. Qalır 24, 36. 3-ü də 36-ya vuranda eləyir 108 cm kvadratı. Demək 19-da bitirdik uşaqlar. Keçək, davam eləyək. 20 nömrəli. Tapşırığı. Deyir, ədədi ortası 6,5 olan 4 ədədin cəminin 50%-ni tapın. Biz də bilirik ki, 4 ədədin cəmi deyəndə nə edirik? Onları toplayıb bölürük 6,5-ə, düzdür, 4-ə. Ədədi ortası 6,5 olan 4 ədədin 4-ə bölüb vururuq 6,5-ə. Onda biz tənasüb kimi eləsək, 6,5-i 4-ə vuracaq da. Yəni, 4 ədəd nə qədərdirsə, hansılardırsa biz onları bilmirik də. Onları toplayıb bölürük 4-ə, bərabər edirik 6,5-ə. Tənasüb kimi eləsək, 6,5-i o 4-ə vuracaq.
6 tam onda 5 vurulsun 4 ve onun da 50 faizini deyir tapın. Vurulsun 50 bölünsün 100. Demek ki burada 50 ilə 100 gedəcək, burada qalır 2. 2 ilə 4, 4 gedəcək, qalır yuxarıda 2. 6 tam onda 5-i də vurarıq 2, olacaq 13. Demek ki 50 faiz, hansı, nə qədər elədi onun 50 faizi? 13 elədi. Deyir, ədəd oxunda qeyd olunmuş A və B ədədlərin tam hissələrinin cəmini tapın. Ədəd oxunda qeyd olunmuş birinci bu ədədləri tapaq. Kök altında 5 ilə kök altında 7-nin arasında kök altında 6 yerləşər. Demək kök altında 6 yerləşdi. Bir də burada demək B-nin qiyməti kök altında 6-dır. A-nın da qiyməti mənfi 1 ilə, mənfi 1 ilə kök altında 3-ün arasında. Ola bilər bu da mənfi kök altında 1-dir. Kök altında 1. Bunun da arasında yerləşər kök altında mənfi 3. Ad olacaq kök altında 2, 2. 3 ilə mənfi 1 arasında kök altında 2 yerləşəcək. Mənfi. Burada mənfi olacaq. Deyir ki, tam hissələrin cəmini tapın. Demək kök altında 6-nın, kök altında 6-nın tam hissəsi neçə olur? 2 tam, 2 tam olur da. Tam hissəsi 2 tam olur. Mənfi kök altında 2-nin tam hissəsi. Biz bilirik ki, ümumiyyətlə, mənfi ədəddən söhbət gedirsə, məsələn, 1 tam onda neçə çıxırsa mənfi, qabanda mənfi olduğu üçün olacaq, onun tam hissəsi olacaq mənfi 2. Demək deyir, onların cəmini tap, 2 üzərinə gəldi, mənfi 2 bərabərdir 0. Burada fikir verin uşaqlar. Deyir ki, şəkildə rəqəmlərə görə x-in ala biləcəyi ən böyük və ən kiçik tam qiymətlərin cəmini tapın. Biz bilirik ki, verilmiş üç bucaqda iki tərəfin cəmi üçüncü tərəfdən böyük olmalıdır və iki tərəfin fərqi üçüncü tərəfdən kiçik olmalıdır. Bu, hər ikisinə aiddir. Yəni, bu üç bucağa da aiddir, bu üç bucağa, yəni istənilən üç bucağa aiddir. Biz bunu ikisi üçün də tətbiq edərik. Belə bir sistem tənikdə tətbiq etsək daha doğru olar. Demək, 8 çıx 7, yəni bunların fərqi kiçikdir. X-dən da kiçikdir, 8 plus 7-dən. Sonra bu ikisinə görə eləyək. 6 çıxılsın, 4 kiçikdir. X, o da kiçikdir, 6 plus 4. Onu da burada verər bizə şuralar. Demək, 1 kiçikdir, X-dən da kiçikdir, 15-dən. Burada da 2 kiçikdir, X-dən da kiçikdir, 10-dan. Demək, burada əsasən nə ödəyir? 2-dən kiçikdir x, kiçikdir 10-dan. Düzdür uşaqlar. Burada əsasən hansılar ödəyir uşaqlar? Demək, 2 daxil olmadığına görə 3 ödəyir. 3 ödəyir, çünki qoysaq yerinə ödəməz. 3 ödəyir, deyir bu qiymətlərin cəmini tapın. Bir də nə ödəyir burada? 10 özü də daxil olmadığından 9 özü ödəyir. Çünki 10 artıq özü ödəmir. Qoysaq yerinə görəcəksiniz ki, ödəmir. Olacaq 12. Keçək davam edir. Deyir, tərəflərinin uzunluqları 16, 28 və 32 metr olan üçbucaq formalı bağın kənarlarında bərabər məsafələrlə ağac əkiləcək. Hər təpəyə bir ağac əkilmək şərti ilə ən az neçə ağac əkilə bilər? Fikir verin, belə bir üçbucaq formalıdır. 16, 28, 32 bərabər əkilməklə, bərabər məsafələrlə ağac əkiləcək. Hər təpəyə bir ağac əkilmək şərti ilə ən az neçə ağac əkilə bilər? Burada uşaqlar, əsasən biz bunların birinci növbədə əkobunu tapırıq, əbobunu tapırıq. Əbob 16, 28, 32. Bunların hər birinin əbobu 4-ə bərabərdir. Yəni, əbobunu tapanda hər üçünün əbobu 4 edir. Və sonra nə edirik? Biz bunları topluyuruq. 16 plus 28 plus 32 bölünsün 4-ə. Böləcəyik 4-ə.
Bərabər olsun. Bunları toplayaq. 28, bu da 32, 60. 60'ın üzerine 16 gelende 76. 76'ını da 4'e bölsek. Bir dəfə 36, 19. Demek en azı neçə ağac əkilə bilər? En azı 19 ağac əkilə bilər. Yəni hər təpəyə bir ağac əksək belə ən azı 19 ağac əkilə bilər. 24-də baxırıq uşaqlar. Deyir, çevrə tənliyi verilib. Çevrənin mərkəzindən koordinat başlanacağı qədər məsafəni tapın. Biz bilirik ki, ayımız burada 5-dir. B-yimiz -12-dir. Yəni belə bir koordinat sistemi verilir. Biz bu koordinat sistemində bilirik ki, bax belə bir koordinat sistemidir. Baxın. Bura A nöqtəsinin koordinatları verilib bizə. 5, bir də -12-dir. Baxın uşaqlar. Belə bir tənlik verilib. Radiusu da ki 3-dür. Radius. Yəni radiusumuz 3-ə bərabərdir. İndi bizdən soruşur ki, buradan uşaqlar, bura kimi məsafəni, koordinat başlanğıcına kimi məsafəni istəyir bizdən. Yəni bu da koordinat başlanğıcı bilirik ki, 0, 0, 0'dır. Düzdür. Çevrənin mərkəzi isə çevrənin mərkəzi. Bax, mərkəzi buradır. Burada nədir? 5, bir də -12'dir. 5, -12'dir. Biz də məsafə düsturundan bilirik ki, buranın bir, nə bilim, M ilə işarə eləyək. Bir M, O bərabərdir. Məsafə düsturuna görə bilirik ki, 5'in kvadratı üzərinə gəl, -12'nin kvadratı verər bizə. Kökün altında 169, o da bərabərdir 13. Belə bir 25-ci sual. Yəni, əslində uşaqlar 9-cu sinifin demək sınağı çox-çox çətin olub deyə bilərəm. Bu 9-cu sinifin sınağı mən elə başa düşürəm ki, bəlkə də çaşıblar 11-ci sinif üçün tərtib eləmək istəyiblər, sizlərə tərtib ediblər. Yəni, uşaqlar üçün demək olar ki, mən deyərdim ki, çətin suallı olan məsələlər var idi burada, yetərincət var idi. Yəni, bu qədər də uşaqları sıxmaq olmaz. Demək, belə uşaqlar, 25-ci suala keçirik. 3 kök altda x bərabərdir 9. Vuruq-vuruq hasil kök altda x-i tapsaq bərabər olacaq 3-ə. Hər iki tərəfi kvadrata yüksəltsək, x bərabərdir 9 olacaq. X-in qiyməti 9 olsa, qoyarıq yerinə x plus 3, x çıxılsın 3. 9 plus 3, 9 minus 3. Yəni, bu, məncə, bütün uşaqlar üçün rahat idi. 12 bölünsün 9'dan 3 çıxanda gelir 6, o da beraberdir 2. Belə uşaqlar, eğer beğendinizsə, çalışın, abunə olun ve qohumlara xəbər eləyin. Yəni, faydalanmaq olursa, bütün qohumlar qoy faydalansın. Biz de abunə sayı ne kadar çox olarsa, biz canlı da aça bilərik, ama abunə sayımız az olduğundan canlı aça bilmirik uşaqlar. Sağ olun, uğurlar arzulayıram hamınıza.